Salam. <coughs> belə bir cədvəllərlə işləmək var. Deməli 1-dən 9-a qədər ədədləri, rəqəmləri dağıldırsınız. Bu qanaya yerləşdirmək lazımdır və rəngli hissədə hazır rəqəmlərə düşdüyü onların cəmini tapmaq lazımdır. Buna səlili kvadrat dillər. Həll qaydası belədir. Bax buradan özümüzdən bir boş xana qoyulur. Yəni bir sağ tərəfdən, yuxarı tərəfdən, aşağı və Sol tərəfdən özümüzdən belə boş xənalar qediririk. Həmin o başqanları başlayaraq, məsələn 1-dən 9-a qədər deyil. Məsələn deyirəm, burada 1 yazırıq, burada 2, burada 3, e, sonra burada 4, burada 5, burada 6, burada 7, burada 8 və burada 9. Bu sırayla. Amma biz artıq bunu belə yazmamalıyıq, çünki 3 yazandan sonra 3 axır 3 var daxilində özü verib özü. Deməli biz aşağıdan başlamaşıq saymağa, məsələn buradan 1 2 3, yəni çarpaz 1 2 yazırıq. Sonra 3-dən sonra digər 4 gəlir. Sonra sırasıyla 4 5 6 yazırıq, yəni çarpaz formada. Diqonal formada. Sonra 6-dan sonra digər 7 7 8 və 9 yazırıq. Doldu. İndi nə edirik? Nə edirik? Götürürük bu 9 ki yazdıq bura, düzdürmü? O 9-u qarşısındakı boş xana, yəni o 9-u bax bax bura yazırıq. Bura yazırıq 9. Yəni öz qabağındakı yox ə e, 5-dən sonra yazırıq. Və bu 3-ü, bu 3-ü. Gördüyünüz kimi öz qabanda yox, va burada yazıblar özləri. Bu 7-ni isə əksinə yazacaqlar bura. Sonra bu 1-ni enincəylər, yazacaqlar bura. Və salam. Sonra nə edəcəyik? Sonra bunları siləcəyik. Bax bunlar əlavə özümüzdən yazmışdıq. Bax bunları silirik burdan. Bunları sildik. Bunları sildik. Və gördüyümüz kimi cədvəl dolub. 8 1 6 3 5 7 4 9 2 Və bizdə e, rəngli hissə, rəngli bu boz hissədir. Bax, rəngli hissədə 1 var, 6 var, 9 var, 2 var. Bunların cəmi də 1 9 10, 6 2 8, 10 8. Yəni düzgün cavab burada olacaq A variantı. Testin düzgün cavabı